Hər vaxtınız xeyir olsun. Belə bir Prado'dur. 2008 2.7 motor. Yəni çəkin bunu ətraflı göstərin. 5 kraska. 5 kraska, salon səliqəli gördüyünüz kimi. 7 nəfər idi. Oturacaqlar üstünə qoyulacaq. Arxa oturacaqlar da üstünə qoyulacaq, çıxarılıb yerinə taxılacaq. İdeal vəziyyətdədir. Gördüyünüz kimi kosmetikası, kraskası hamısı tam sağlam vəziyyətdədir. Qiyməti 26 min manat. Əlaqə nömrəsi 055-227-08-08. Kreditdə, leasingdə mümkündür.